Bizim gördüyümüz tədbirlər nəticəsində Azərbaycan silahlı qüvvələri 2-ci Qarabağ müharibəsi dövründə nümayiş etdirdiyindən daha güclü olacaq. Bunu prezident İlham Əliyev yerli televiziya kanallarına müsahibəsində deyib. Harçənd artıq hər kəsin bildiyi kimi, bizim nümayiş etdirdiyimiz həm mütəxəssislərin, həm də bir sıra ölkələrin ictimaiyyətinin gizlətmədiyi heyranlıq doğurub. Bu gözlənilməz və gizlədilməyən heyranlıq əlbəttə bizdə hər kəstə qürur hissi doğurub lakin eyni zamanda biz necə deyirlər qürrələnməməli, lovğalanmamalıq, özlərini böyük döyüşçülər hesab edən lakin əslində sprintdə yeni rekordlar müəyyən etmiş böyük sprinterlər olan Erməni tərəfin səhvlərini təkrarlamamalıyıq. Əlbəttə belə olmayacaq. Naqazaləs. Lakin hər halda indi mənim hərəkətlərim O cümlədən hərbi quruculuq çərçivəsində hərəkətlərim reallıqlardan kənara çıxmağa yönəlib. Bizənə lazımdırsa onu etmişik. Ləyətlə, şərəflə, etmişik. və gələcək haqqında Azərbaycan Silahlı Qüvvələrinin xalqımızı və dövlətimizi bütün mümkün təhlükələrdən qoruya bilməsi barədə düşünməliyik. Fikrimcə, müharibədən sonrakı dövr ötən bir il ərzində çox hadisələr baş verib. Özü də təkcə Ermənistana münasibətdə deyil, nümayiş etdirib ki, biz özümüzü layiqincə qorumağı bacarırıq. Ali başkomandan Azərbaycanın yeni silahlar almasından da danışıb. Dövlət başçısı qeyd edib ki, ordumuzun ən son texnologiya ilə təchiz olunması vacib şərti və bu istiqamətdə artıq silah-sursat tədarüqi gedir. Следующий момент - это приобретение Növbəti məqam müxtəlif xarakterli müasir silah sistemlərinin alınmasıdır. Biz bu məsələyə həmişə böyük əhəmiyyət vermişik. Ona görə ki, hərbi texnologiya inkişaf edir və biz həmişə ən yaxşı texnologiyaları almaq istəyirik. Bildiyiniz kimi, bizə silah satmaq istəyənlərin sayı baxımından problemimiz yoxdur. Üçüncüsü silahlı qüvvələrin döyüş qabiliyyətinin artırılması. İkinci Qarabağ müharibəsi böyük qələbə ilə yanaşı, həm də əməliyyatlar aparılması sahəsində böyük təcrübə deməkdir. Bu silahlı qüvvələrin təlim şəraitində deyil, əməli işdə yoxlanmasıdır və bizim silahlı qüvvələr bu yoxlamadan şərəflə çıxdılar. Bununla belə ikinci Qarabağ müharibəsi bizim bundan sonra nə etməli olduğumuzu, hərbi infrastrukturun hansı elementlərinin bizim tərəfimizdən ya istifadə edilməməsini, ya çox məhdud formatda istifadə edilməsini, ya da onların zəif olmasını göstərdi. Bu da böyük təcrübədir, lakin indi dediklərimdən artıqını məlum səbəblərə görə deyə bilmirəm. Komando qüvvələrinin yaradılması bizim hərbi potensialı təkmilləşdirmə elementlərindən yalnız biridir və lakin çox vacib elementdir. Bu proses başlanıb və artıq dediyim kimi davam etdiriləcək. Çox sağ ol. Bu çox vacib.